Birləşmiş Ştatların dövlət katibi Anthony Blinken prezident İlham Əliyevə zəng edib. Telefon söhbəti zamanı Azərbaycanla Ermənistan arasında sərhədlərin delimitasiyası sahəsində əldə olunan razılaşma təqdir olunub. Blinken və Əliyev Birləşmiş Ştatlar Azərbaycan əlaqələrindən, bu əlaqələrin inkişaf perspektivlərindən də danışıblar. Anthony Blinken telefon zəngini bu zəngin regiondakı proseslərə təsirini, ümumiyyətlə bölgədə son dövrlər baş verən hadisələri millət vəkili Cavanşir Feyziyev ilə müzakirə edirik. Xoş gördük sizə, Cavanşir müəllim. Cavanşir müəllim, Birləşmiş Ştatların dövlət katibi Anthony Blinken İlham Əliyevə zəng elədi və nəzərə alsaq ki, son dövrlər Azərbaycanla Qərb arasında münasibətlər o qədər də normal deyil, yəni soyuqlaşıb. Bu zəngdən sonra münasibətlərin istiləşməsini gözləmək olarmı? Anthony Blinken'in Azərbaycan prezidentinə və eləcə də ardınca Ermənistan başnazirinə zəngi əlbəttə gözlənilməli idi. Əgər Blinken zəng vurmasa təəccüblü olardı. Çünki Qərb həmişə Azərbaycanla Ermənistanı barışdırmaq istiqamətində çalışdıqlarını bildirirlər və bugün artıq göz qabağındadır ki, Azərbaycan və Ermənistan birbaşa dialoq vasitəsilə daha tez anlaşa bilirlər, heç bir vasitəçi olmadan və hətta iş onların təsəvvür eləmədiyi qədər sərhədlərin delimitasiya və demarkasiyasına qədər artıq inkişaf edib vəziyyət, bölgədəki vəziyyət. Və ona görə doğrudan da Azərbaycan və Ermənistan münaqişəsinin sülhlə başa çatmasını və tezliklə bölgədə sülh yaranmasını istəyən qüvvələr mütləq Azərbaycan və Ermənistan arasında baş verən son günlərdə, son həftələrdə baş verən gəlişmələrə münasibət bildirməli idilər. Məsələn, Fransa dövləti, hansı ki həddindən artıq canfəşanlıq edirdi Ermənistan üçün, bugünə qədər fikir bildirməyib delimitasiya, demarkasiya məsələsi ilə bağlı. Niyə? Demək ki, maraqlı deyildi bu məsələlərin iki tərəfli dialoq əsasında birbaşa Azərbaycan və Ermənistan tərəfindən həll olunmasında. Amerika Birləşmiş Ştatlarının dövlət katibi zəng vurub, bu həm sərhəddə baş verən proseslərlə bağlı, həm Amerika-Azərbaycan münasibətləri ilə bağlı vəziyyəti müzakirə etmək üçün çox yaxşı bir fürsət idi və bu fürsət də maksimum şəkildə istifadə olunub. Amerika Birləşmiş Ştatları Azərbaycana COP29-a hazırlıq işlərində köməklik etməyə hazır olduqlarını bildiriblər. Eləcə də iki tərəfli əsasda ticarət, nəqliyyat və s. kimi məsələlər, əməkdaşlıq münasibətləri müzakirə olunubdur. İstənilən halda həmişə dediyimiz kimi Azərbaycanın Qərb üçün və ayrılıqda Amerika Birləşmiş Ştatlarının öz qlobal siyasətini həyata keçirməsi üçün Azərbaycanın əhəmiyyəti olduqca böyükdür və bu əhəmiyyət heç zaman azalmayacaq. Ona görə də Blinkenin Azərbaycan prezidentinə zəng vurması və bu müzakirələrin aparılması təbiidir və Qərb həmişə bu bölgədə maraqlıdır və maraqlı olacaq. Burada uyğun gəlməyən yeganə bir şey Azərbaycanın apardığı siyasətdir ki, Azərbaycan öz siyasətini öz maraqları istiqamətində aparır, sadəcə Qərbin maraqları istiqamətində yox. Hər bir güc mərkəzinin hansısa bir bölgədə öz maraqları ola bilər, amma bu maraqlar və heç bir dövlət də bu maraqları saymamazlıq etmir əslində. Amma bu maraqlar nə dərəcədə həmin dövlətin özünün milli maraqları ilə uzlaşır və dövlət siyasi hakimiyyəti nə dərəcədə xarici maraqları öz milli maraqları ilə uzlaşdıra bilirsə, o şəkildə əməkdaşlıq alınır. Və Azərbaycanın bu istiqamətdə apardığı siyasət açıqdır, aşkardır. Həmişə Azərbaycan bunu bəyan edib ki, biz öz milli maraqlarımızdan çıxış edirik. Nə Rusiyanın marağı, nə Amerikanın marağı, nə Çinin marağı bizim üçün birinci dərəcəli prioritet deyil. Və biz Amerikanın bu bölgədə marağının olmasının da əleyhinə deyilik. Heç bir dövlətin bu bölgədə marağı. Maraq olduğu yerdə əməkdaşlıq olur. Maraq olmasa əməkdaşlıq da olmaz. Və Azərbaycan da bütün dünyaya əməkdaşlıq üçün açıq olduğunu bəyan edibdir. O baxımdan bu zəngdə, bundan əvvəlki zəngdə, bundan əvvəlki görüşlərdə, bundan sonra baş verəcək görüşlərdə Azərbaycanın öz milli maraqlarından çıxış edərək bölgədə apardığı siyasətin həmin güc mərkəzlərinin bizim bölgə ilə bağlı apardığı siyasətlə uzlaşdırılmasından asılı olacaq. Nə dərəcədə biz bunu uzlaşdıra bilirik? Cavanşir müəllim, siz Fransanın adını çəkdiniz və daim Cənubi Qafqaza maraq duyan, Cənubi Qafqaza soxulmaq istəyən müxtəlif yollarla rəsmi
Paris deyə bilərikmi artıq oyundan kənar vəziyyətdə qalıb? Rəsmi Paris ümumiyyətlə indi nokaut vəziyyətindədir. Çünki Paris 30 ilə yaxın Cənubi Qafqaz bölgəsində baş verən münaqişələrdə həmişə fəal iştirak edib. İstər Gürcüstan-Rusiya münaqişəsi olsun, istər Ermənistan-Azərbaycan münaqişəsi. Xatırlayırsınız, 2008-ci ildə Gürcüstan-Rusiya münaqişəsi zamanı da Fransa prezidenti Sarkozy vasitəçilik edirdi iki ölkə arasında və Minsk qrupunun həm sədri kimi Fransa, həm də Ermənistan-Azərbaycan münaqişəsində 30 il vasitəçi olub. Amma bu vasitəçiliyin heç nə ilə başa çatmaması bir tərəfdə qalsın. Bütövlükdə sonda aşkar olundu ki, Fransa nəinki bu münaqişənin çözülməsində, bu münaqişənin ümumiyyətlə həmişəlik olaraq bu şəkildə davam etməsində maraqlıymış. Və bütün bunlar açılandan sonra, bütün məlum olandan sonra Fransa artıq öz məkirli niyyətlərini gizlədə bilmədi və açıq-aşkar Ermənistanı dəstəkləməklə, Ermənistanı Azərbaycana qarşı yönəltməklə sonuncu cəhdini etdi Cənubi Qafqaz bölgəsinə siz dediyiniz kimi soxulmaq üçün. Amma bu da ona müəssər olmadı. Çünki, baxın, indi o zaman ki, Azərbaycan Fransanın iştirak etdiyi hər hansı bir formatdan imtina etdi danışıqlar aparmağı. Ondan sonra Almaniya öz təşəbbüsü öz üzərini almağa başladı və Almaniyanın təşəbbüsü ilə son həftələrdə də bir görüş keçirildi. Prezident Əliyevin Almaniya işgüzar səfəri də bu baxımdan çox maraqlıdır. Və artıq Fransa tamamilə kənarda qaldı. Və Amerika Birləşmiş Ştatlarının Avropa Birliyi ilə birlikdə 5 apreldə Ermənistan başnaziri ilə görüşündən əvvəl Azərbaycan prezidentinə zəng vurmaları da onu göstərir ki, onlar Fransanın bu bölgədə apardığı siyasəti dəstəkləmirlər. Yəni, Amerika Birləşmiş Ştatlar və bütövlükdə Avropa Birliyinin Cənubi Qafqazla bağlı gündəliyi və maraqları başqadır. Ayrılıqda Fransanın Cənubi Qafqazla bağlı marağı tamamilə başqadır. Bu, açıq aydın bütün beynəlxalq siyasət iştirakçıları üçün də məlum oldu. Və ondan sonra artıq onu neytrallaşdırmaq Azərbaycan üçün o qədər də çətin olmadı. Və bu, Azərbaycan siyasətinin məharətinin nəticəsidir ki, Fransa kimi BMT Təhlükəsizlik Şurasının üzvü olan bir devləti öz layiq olduğu yerə oturtdu və dedi ki, sən bizim işlərimizə qarışa bilməzsin. Cavanşir müəllim, Blinken telefon zəngi zamanı delimitasiya prosesinin uğurlarından da danışdı və qeyd elədi ki, bu prosesi Birləşmiş Ştatlar təqdir eləyir. Delimitasiya prosesi hal-hazırda nə yerdədir? Yəni, bu prosesi müzakirə eləyək. Bundan sonra proseslərin inkişaf perspektivini necə görürsünüz və biz Azərbaycanla Ermənistan sülhə nə qədər yaxındır? 2020-ci ildən sonraki 4 ilə yaxın müddət ərzində baş verən, mən deyərdim, bəlkə ən pozitiv hadisələrdən, növbəti pozitiv hadisələrdən biri də məhz delimitasiya və demarkasiyana başlanmasıdır. Baxın, Blinkenin zəngi bu nöqtəyi nəzərdən də çox önəmlidir. Bizdən daha çox Ermənistan üçün önəmlidir. Ermənistanda daxili siyasi mübarizənin sonraki gedişi üçün bu çox maraqlı olmalıdır. Blinken öz zəngi ilə Ermənistan cəmiyyətinə də bir mesaj vermiş oldu ki, biz Amerika Birləşmiş Ştatlı olaraq Paşinyanın apardığı bu siyasəti, yəni delimitasiya və demarkasiya ilə bağlı addımları dəstəkləyirik. Və hazırda, bilirsiniz, Ermənistanda revanşistlər, müxalifətçilər, məhz bu delimitasiya, demarkasiya məsələsindən yapışaraq istəyirlər ki, Paşinyana qarşı bir kütləvi etirazlar təşkil etsinlər, Paşinyan hökumətini devirsinlər və s. Bu, ona görə də Amerika Birləşmiş Ştatlarının dövlət katibinin bu məsələləri təqdir etməsi, onları dəstəkləməsi onlar üçün də bir mesajdır. Yəni, tutaq ki, bir anlığa təsəvvürü, əlbəttə mən bunu mümkün hesab etmirəm, amma bir anlığa təsəvvür edək ki, Paşinyanı devirdilər müxalifətçilər və revanşistlər. Onlar kimlə öz siyasətlərini sonra davam etdirəcəklər? Kim onları dəstəkləyəcək? O şəkildə hakimiyyətə gələcək qüvvəni artıq Blinkenin zəngi ona işarə verdi ki, ona o mesajı verdi ki, bu şəkildə hakimiyyətə gələn qüvvəni Amerika Birləşmiş Ştatları dəstəkləməyəcək. Və əgər Amerika dəstəkləməyəcəksə, şübhəsiz ki, Avropa Birliyi də dəstəkləməyəcək. Və o zaman nə olur? O zaman Azərbaycan yenə də öz tələblərini hərbi yolla Ermənistan tərəfindən yerinə yetirilməsinə nail olacaq. Bunu Ermənistan cəmiyyəti
bütövlükdə anlayacaqsa, onlar Paşinyana olan təzyiqləri azaldacaqlar. Məhz bu Blinkenin zəngindən sonra onlar Paşinyan hökumətinə qarşı planlaşdırdıqları, göstərdikləri təzyiqləri azaltmalıdırlar. O ki, qaldı delimitasiya, demarkasiya proseslərinin hara qədər getməsi, bu sona qədər əlbəttə gedəcək. Bütün sərhədlər delimitasiya və demarkasiya olunacaq. Amma çox güman ki, bu bir neçə illər çəkəcək. Bu belə asan, əslində sərhəd boyunca ən asan görünən hissəsi məhz Tavuş vilayəti ilə Azərbaycan arasındakı sərhəddir. Və orada əgər bu qədər hərəkətlilik yaradırsa Ermənistan daxilində, indi baxın ki, digər bölgələrdə bu delimitasiya prosesləri başlayanda nə kimi etirazlar olacaq, nə kimi daxili siyasi gərginliklər yaşanacaq Ermənistanda. Ona görə biz bu gərginlikləri daim izləməliyik, Ermənistan daxilində baş verən gərginlikləri, amma bizim atacağımız addımlar bəllidir. Biz öz sərhədlərimizi qoyacağıq və o sərhədlər daxilində öz ərazimizi qoruyacağıq. Və Ermənistan istəsə bu proses başa çatdırılsın, başa çatdırılacaq və bu prosesin başa çatdırılması bütövlükdə Ermənistan-Azərbaycan münasibətlərinin gələcəyi üçün olduqca faydalıdır və lazımlıdır. Çünki nə qədər ki, bu proses başa çatmayıb, heç zaman etibarlı sülh yaranmayacaq bölgədə. Etibarlı sülh yaranması üçün bir dəfəlik hər bir erməni, istər Ermənistan daxilində, istər Ermənistandan xaricdə, bilməlidir ki, onun sərhədi var Azərbaycanla və bu sərhəddən bir addım bu yana onun heç bir əraziyə, heç bir ərazinin bir kvadrat santimetrinə də belə iddia etməyə haqqı yoxdur. Bax, bütün bunu anlatmaq üçün cəmiyyətə bu sərhədlərin delimitasiyası və demarkasiyası zəruridir və Azərbaycan dövləti də həm bütün iştirakçı tərəflərə sübut etdi ki, iki tərəfli dialoq əsasında biz öz məsləhətləşmələrimizi aparanda biz buna daha tez nail oluruq. Deməli, Cavanşir müəllim, Prezident Blinkenlə telefon danışığı zamanı eyni zamanda Xarici İşlər Nazirlərinin Qazaxıstan görüşü, bu gözlənilən Qazaxıstan görüşünə barədə də məlumat verdi və qeyd elədi ki, növbəti görüş Qazaxıstanın Almatı şəhərində olacaq və yenə də vasitəçisiz olacaq. Yəni, Azərbaycan Xarici İşlər Naziri ilə Ermənistan Xarici İşlər Naziri görüşəcək. Ümumiyyətlə, bax, bu görüş regionda nəyi dəyişə bilər? Bu, Almaniyada baş vermiş Xarici İşlər Nazirləri görüşünün bir davamı olacaq. Xarici İşlər Nazirləri bilirik ki, sülh müqaviləsi üzərində əsasən işləyirlər. Sülh müqaviləsinin mətni üzərində işləyirlər. Və əlbəttə, şübhəsiz, delimitasiya, demarkasiya kimi məsələləri də onlar müzakirə edəcəklər. Amma əsas onların tapşırığı sülh müqaviləsinin mətni üzərində işləyərək onu hazır şəkildə gətirməkdir. Və Qazaxıstan prezidentinin həm Azərbaycana ardınca Ermənistana səfəri ilə əslində ondan ehtimal etmək elə bir ehtimalı yaradırdı ki, növbəti görüş orada ola bilər və cənab prezident Almaniyada olduğu zaman bunu açıqladı. Bu görüş elə hesab edirəm ki, bu tərəfdən delimitasiya, demarkasiya prosesinin başlanması ilə eyni zamanda Xarici İşlər Nazirlərinin görüşlərinin davam etdirilməsi yenə də münasibətlərin pozitiv məcraya yönəldiyinin göstəricisidir. Yəni, bu danışıqları uzatmaq da olardı, bu danışıqları təxirədə salmaq olardı, daha sonralar etmək olardı. Amma bir halda ki, Ermənistan tərəfi də, Azərbaycan tərəfi də istənilən anda, istənilən tarixdə görüşə gəlməyə hazırdır, deməli, hər iki tərəf prosesin sürətlənməsində maraqlıdır. Paşinyan hökumətinin bunda maraqlı olmasına bizdə şübhə yoxdur. Biz görürük ki, Paşinyan hökuməti təkcə hökumət başçısı deyil, eyni zamanda hökumət üzvləri də, aparıcı, yəni partiyada, hakimiyyətdə olan partiyada tezliklə bu münaqişəyə son qoymaq və delimitasiya, demarkasiya proseslərini davam etdirmək, qurtarmaq, sülh müqaviləsi bağlamaq istəyirlər. Amma prosesə mane olan həmişəki kimi, həm daxili, həm xarici qüvvələr var. Ona görə Xarici İşlər Nazirləri nə qədər tez-tez görüşsələr və bu görüşlər heç bir vasitəçilərsiz keçirildiyi halda onun effekti və nəticəsi daha yaxşı olacaq və daha məhsuldar olacaq. Eyni zamanda, Cavanşir müəllim, onu da nəzərə alaq ki, görüş məhz Türk dövlətində keçirilir, Qazaxıstanda keçirilir. Yəni, bunun da Azərbaycanda... Bəli, Qazaxıstanda keçirilməsi də təəccüb doğurmamalıdır. Çünki 94-cü ildə atəşkəs
müqaviləsi də Bişkekdə imzalanıb, məsələn. Və daha əvvəlki illərdə, münaqişənin davam etdiyi illərdə Qazaxıstan bir neçə dəfə cəhd göstərib vasitəçilik eləmək üçün, danışıqlar aparmaq üçün platforma təqdim edib, Astanada görüşlər olub. Ona görə və üstəlik, Cənubi Qafqaz bölgəsində vəziyyətin sabitləşməsi, sülh yaranması Mərkəzi Asiyada yerləşən bütün türk dövlətləri üçün də maraqlıdır. Bəli. Onların da maraqlarına cavab verir. O yüzden əlbəttə Qazaxıstan da, Qırğızıstan da, Özbəkistan da belə bir təşəbbüsdə bulunur bilər və Azərbaycan tərəfi bütün bu cür təşəbbüslərə həmişə açıqdır. Cavanşir müəllim, regionda olan vəziyyətə nəzər salaq. Sülh məramlılar artıq vaxtından tez ərazini tərk elədilər, Qarabağı tərk elədilər. Türkiyə Rusiya monitorinq mərkəzi artıq fəaliyyətini dayandırdı. Bu da ondan xəbər verir ki, artıq münaqişə olmayacaq regionda. Yəni, bunlar münaqişəyə cavabdeh tərəfləri idi və münaqişə olmayacaq və eyni zamanda bu ərəfədə də Prezident İlham Əliyevin Almaniyaya səfəri. Ümumiyyətlə, bütün bu proseslərə nəzər salsaq, onda Cənubi Qafqazda hazırki vəziyyəti necə dəyərləndirirsiniz və bundan sonraki vəziyyət necə olacaq? Mən deməzdim ki, monitorinq mərkəzinin bağlanması və yaxud Rusiya sülh məramlılarının çıxması bir mənalı şəkildə o deməkdir ki, münaqişə olmayacaq. Münaqişə yenə də ola bilər, çünki bu bir çox hallarda bizdən asılı olmur. Amma ən azından bu onun göstəricisidir ki, Azərbaycan öz tərəfindən münaqişə olmayacağını ehtimal edir və yaxud münaqişə olmasını istəmir. Ona görə də öz ərazisindən xarici qoşunları, yəni sülh məramlı funksiyası daşıyan xarici qoşunları da çıxartdı, monitorinq missiyasını da bağladı. Bu, əslində, Azərbaycan-Ermənistan münasibətlərinin tənzimlənməsi prosesində Azərbaycanın bu prosesə daha çox eytimat yaratmaq cəhdidir. Azərbaycan dövləti öz tərəfindən bütün bunları edir ki, Ermənistan tərəfi əmin olsun ki, biz savaşmaq planımız yoxdur bizim. Çünki, baxın, həm Fransa, həm bir sıra qərb dövlətləri, elə Avropa Birliyinin özündə, Avropa Parlamentində, AŞBA-da, Amerikada, Amerika Kongresində elə səslər eşidilir ki, güya Azərbaycan tez bir zamanda, qısa bir zamanda Ermənistana hücum edəcək. Bütün bu şayələr əlbəttə məqsədli şəkildə yayılır. Bu şayələr əgər hər hansı bir şəkildə həqiqətə uyğunluğu olsaydı, Azərbaycan nə Rusiya sülh məramlılarını çıxartmazdı, nə də monitorinq mərkəzini bağlamazdı. Azərbaycan bununla həmin şayələrə cavab verir. Azərbaycana qarşı atılan yalan böhtanlara cavab verir. Yəni, bax, siz elə hesab edirsiniz ki, biz hücum edəcəyik, amma biz hərbi, yəni iştirəfli münasibətlərinin tənzimlənməsi prosesində hərbi komponenti azaldırıq. Azaldırıq, bəli. Əgər azaldırıqsa, deməli, biz sülh danışıqlarının tərəfdarıyıq da, hərbi müdaxilənin yox. Amma əlbəttə, əgər Ermənistan tərəfi təhrik olunarsa Azərbaycana qarşı hansısa düşmənçilik siyasət aparmağa, İstər Ermənistan siyasi hakimiyyət tərəfindən, istər Ermənistan daxilindəki revanşist və müxalifət qüvvələr tərəfindən Azərbaycan yenə də hərbi addıma əl ata bilər, məcbur olarsa. Təşəkkür edirəm Cavanşir müəllim, çox sağ olun maraqlı söhbət üçün. Sağ olun. Qonağım millət vəkili Cavanşir Feyziyev idi. Biz Birləşmiş Ştatların dövlət katibi Antony Blinkenin Prezident İlham Əliyevə telefon zəngini və bu zəngdən sonra Cənubi Qafqazda vəziyyəti müzakirə edirdik. Görüşənədək.